Əxlaq elminin də işi budur ki, o əməllər ki, insan onu özündən uzaqlaşdırmalıdır və o əməllər ki, insan onu kəsb eləməlidir, onları insan üçün müəyyən eləsin. İnsana başa salsın ki, maddi ləzzətlərin dalıca getmə bu dünyada. İnsana başa salsın ki, maddi ləzzətlərin davamiyyəti yoxdur. Davamlı sənə ləzzət verə bilməz. Müəyyən müddətli idi maddi ləzzətlər. İnsan bir dəfə daddı, sonra başqa bir ləzzətin dalıca getmək istəyir. Bir dəfə dadandan sonra artıq ona olan o marağı itir. O əvvəlki kimi artıq maraq göstərmir ona. Elə ki, əldə elədi, əldə eləyəndən sonra başqa bir ləzzətin arxasına getmək istəyir. Təzə bir şeylər axtarmaq istəyir. Amma mənəvi ləzzətlər belə deyil. Onu bir dəfə daddın, o həmişəlik səndəndir. Məsələn, əgər bir nəfər İmam Zaman ağa ilə bir dəfə görüşsə, həmişə o ləzzət onda qalacaq. Həmişə o abu havası, onun fəzası onda qalacaq. Peyğəmbərlər gəliblər, insana başa salsınlar ki, insan bu aləmdən sonra da bir başqa aləmə gedəcəksən. Sən burayla qutarmır sənin səfərin. Sənin bundan sonra da səfərin var və sən bu aləmdə elə işlər görməlisən ki, burdan sonra gedəcəyin o mərhələlərdə sənə lazım olsun. Sənə orada lazım olacaq, məsələn, bərzəxdə lazım olacaq, qiyamətdə lazım olacaq əməlləri burada elətdirirlər. Ola bilər sən indi burada başa düşmürsən. Necə ki, ana bətnində uşaq başa düşmürdü qulaq nə üçün lazımdır. Amma dünyaya gələndən sonra başa düşdü ki, qulaq lazım imiş mənə, göz lazım imiş mənə. Burada da bizə bəzi əməlləri öyrədirlər ki, biz baxırıq, görürük ki, axı, bunun dünyada mən bunu neynirəm, bu mənim nəyimə lazımdır. Bəli, heç ola bilər dünyada sənə lazım deyil. Amma bu dünya üçün deyil. Sən bunu dünyada eləyirsən ki, burdan sonra gedəcəyin o mərhələlərdə orada sənə lazım olacaq. Gəli o aləmdə sən bir şeylər hazırlayasan o aləmə. İnsan gəli Allahı unutmasın. Allahı unutdun, bütün bu məsələlərin hamısı çevriləcək olacaq problem. Allahı unutduğun özünü unudacaqsan. Allahı unutmağın cəzası budur ki, Allah özünü unutduracaq sənə. Vəla təkunu kəlləzi nəsullahə fəənsahum ənfusəhum. Allah buyurur, Allahı unutduqlarına görə Allah da özlərini unutdurdu. Özü özün yadından çıxdı. O, görmüşsünüz bəzi adamlar var. Başqasının basıb gözünü çıxardır ha. Onu təbliğ eləyir, buna nə bilim nəsihət eləyir, belə olmaq olmaz, bu pis şeydir, nə bilim bu belədir. Hər mövzuda nəsihəti var, amma özü-özü yadından çıxıb, sən özün necəsən? Özün də özünə bir nəsihət eləyirsən arada, yoxsa özün yadından çıxmısan? Buyurur, Allahı bəzi insanlar unudublar. Allahı unutduqlarına görə Allah da özlərini unutdurub. O, heç vaxt başa düşməyəcək heç nəyə. O insan heç vaxt başa düşməyəcək ki, yaradılışdan məqsəd nədir? Bu yaradılış nə üçündür? Mən bura niyə gəlmişəm? Mən indi burdan hara gedəcəm? Bu ciddi suallardır, bunun cavabını axtarıb tapmaq lazımdır. Bəziləri şövqdən ağlayır. Bəziləri xofdan, bəziləri qorxudan ağlayır. Bunlar hamısı həmin o mənəvi ləzzətdir. Mənəvi ləzzət. İnsan özünü unutmasa, o mənəvi ləzzəti dadacaq. Özvü ki, unutduğun, heç vaxt o mənəvi ləzzətləri dada bilməzsən. Gərək özünü unutmasın insan.
evin düzəldir, maşının düzəldir, nə bilim, hər nə xarab olsa tez gedir onu düzəldir. İnsanı yeganə düzəltmədiyi şey öz mənəviyyatıdır ki, öz mənəviyyatı xarab olanda onu düzəltmir. Maşın bir gün xarab olsun, bir gün onu saxlamayacaq. Tez onu ustaya aparır, aparıb düzəltdirir. Ev xarab olsun belə, nə bilim, paltarı cırılsın, gedir tez təzə paltar alır. Saçı biraz uzanan kimi bərbərə gedir. Hər şeyimiz yerindədir. Amma mənəviyyat xaraba günə düşüb, insan onu düzəltmək fikrindədir. Bu insan başa düşməlidir ki, yavaş-yavaş Allahı unudursan. Allahı unutsan, Allah özünü səni unutduracaq. Allah özünü unutturur insan. İnsan özünü unutdu, o insan ömründən ancaq bir şey qalır, o da həsrətdir. Ancaq həsrət qalır. İnsan bunu başa düşməlidir. Bunu başa düşməlidir ki, biz bu dünyaya gəlmişik, bu qalıcı bir şeydir. Burdan əvvəl də mərhələmiz olub, burdan sonra da mərhələmiz var. Biz üçüncü mərhələdir ki, burada dayanmış. Burdan sonra hələ üç mərhələdə seyr eləməliyik, qət eləməliyik bu mərhələləri. Və bura gəlmişik buna görə ki, burdan sonraki mərhələ üçün hazırlaşaq. Necə ana bətnində Allah bizi dünya üçün hazırlayırdı, dünyada da biz özümüzü bərzəx üçün hazırlamalıyıq ki, oradan sonra bərzəxdə, qiyamətdə bizə lazım olacaq şeyləri orada əldə eləmək üçün.